Salam, əziz və dəyərli müəllimlərimiz, sizinlə Fatimə Zülfüqar PQ Tədris Mərkəzinin təqdimatında müsahibə hazırlıq mərhələsi üçün 5 sual təqdim edirəm. Biz bu sualları qızıl adlandıracaq, niyə görə? Çünki müsahibədə siz bu sualların hər hansı birlə qarşılaşa bilərsiniz. Əgər ancaq bu videonu izləsəz və bu videonun sonunda desəz ki, mən bu müsahibədə heç birlə qarşılaşmadım, o zaman demək siz bundan əvvəlki videoları izləməmsiniz və bundan sonraki videoları izləmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın. Baxaq ilk müsahibə sualımızdan. Bilirsiniz ki, müsahibə özünü təqdim etməklə başlayır. Təbii ki, siz özünüzü təqdim etdiniz, özünüz haqqında məlumatlarınızı təhsil, kariyera bu haqda bilgilərini verdiniz və sizə ilk sual necə ola bilər? Bizim bu hazırladığımız suallar bundan əvvəlkilərdə pedagoji və psixoloji kompetensiyaları ölçmək üçün müəyyənləşdirilir. Digər dünya görüşü kompetensiyası üçün isə biz növbəti dərslərimizdə videolar hazırlayacağıq. Baxaq, sizi nə motivə edir? Motivə etmək nə deməkdir? Birinci, ümumiyyətlə, müsahibədə sizə sual veriləndən sonra çalışın, birinci növbədə siz gözləyin ki, bu insan sözünü bitirsin. İkinci növbədə isə sualı beyninizdə süzgəcdən keçirdi. Mənə nə istədi bu adam? Bunu düşünün, mütləq şəkildə düşünün. Çünki əgər düşünmədən cavablandırsanız, sözləriniz axıcı olmayacaq. Məsələn, siz əgər bir ifadə demək istəyirsinizsə, beyninizdə 3 saniyə əvvəl onun ardını düşünməyəsiniz ki, ardınca nə deyəcəm? Buna görə də sizə sual verəndə sizin nə motivə edir? Motivasiyalanın ki, məni nə həvəsləndirir? Məsələn, deyə bilərsiniz ki, məni dərs prosesi zamanı motivə edən əsas amillər şagirdlərimin öyrəndiyin görməkdir. Və tədris ilinin əvvəlində başlayarkən, ki nəticəmlə, indiki nəticəmi müqayisə edəndə bunun nəticədən asılı olaraq mən motivasiya dəyərlərim dəyişir. Məsələn, ola bilər ki, hər hansısa bir şagirddə mən irəliləyiş görmüyüm, bu irəliləyiş məni daha da motivasiya edəcək ki, mən onun üstündə daha çox çalışmalıyım və daha yüksək nəticə gördümsə, bu yeni mənə daha çox motivasiya verəcək. Çünki mən şagirdimin daha yaxşı öyrənə bildiyim haqqında düşünəcəm və onu daha da artırmaqdan ötürü. Yəni, bu, necə deyim, nəticəni daha da yüksəyə qaldırmaqdadır, daha çox çalışmış olacam. Deyə bilərsiniz ki, məni motivasiya eləyən tədrislə bağlı uşaqlarımın nəticələri, onların üzündəki gülüş, mənə olan sevgiləri, əks əlaqə zamanı onlardan aldığım müsbət enerji. Məsələn, o demək deyil ki, şagirdsiz tərifləmədə, həqiqdən də belədir. Məsələn, adi şagirdin bir gülümsəməyi, bir jesti bizə o qədər müsbət enerji verir ki, bizim müəllim kimi nə motivasiya edə bilər? Təəssüf müəllimləri xüsusən də, məsələn üçün, bir uşaqdır, bir qaydanı yaxşı bilmir. Üstündə çalışırsan ki, məsələn, o bunu daha yaxşı mənimsəsin, daha yaxşı öyrənsin. Bir dəfə, iki dəfə, üçüncü dəfə nəticə aldıca daha da həvəslənirsən ki, məsələn, bir dəfə görürsən nəticə vermiş, motivasiya olursan ki, bu metodu yox, başqa metodu sınayım, o birisi metodu eləyim, onu eləyim, bunu eləyim. Bu səndə həvəsi daha da artırır və sən daha çox işləməyə sövq olunursan. Ümumiyyətlə, motivasiya biz aldığımız müsbət nəticədən də, negativ nəticədən də ola bilər. Motivasiya bizi hərəkətə gətirən qüvvədir. Məsələn, belə də başlaya bilərsiniz ki, məsələn, motivasiya insanı hərəkətə gətirən qüvvədir. Mənə hərəkətə gətirən qüvvə şagirdlərimin nəticələri, onların təbəssümü, onlara öyrətdiyim informasiya, onların mənə verdiyi enerjidir. Dərs, məsələn, soruşa bilər ki, müəllimə, dərsdən kənar siz nədən motivasiya alırsınız? Məsələn, deyə bilərsiniz ki, mən başqa müəllimlərin təcrübəsilə tanış oluram və onların, məsəl üçün, düşüncələri, bəzən olur ki, məsələn, şagirdlərim hansısa bir mövzunu yaxşı mənimsəməyəndə, mən başqa bir müəllimin bir müsahibəsinə baxıram, bir düşüncələrinə baxıram, onun mənə verdiyi ilham mənə, məsəl üçün, motivasiya verir ki, hə, deməli, daha da yaxşı olacaq, deməli, ruhdan düşməli deyiləm. Daha sonra, məsələn, sizə motivasiya olaraq da, məsələn, soruşa bilərlər ki, məsələn, başqa nə sizi motivasiya eləyə bilər? Məsələn, yaxşı izlədiyim bir film, dərsdən kənar. Məsələn, dərsdən kənardan söhbət gedir. Dərs prosesində şagird nəticə, əldə etdiyiniz yüksək nəticələr və yaxud da ki, əldə edə bilmədiyiniz nəticələr sizə daha da təkan verir. Amma dərsdən kənar yaxşı izlədiyim bir film, oxuduğum bir əsər. Məsələn, əsərdən soruşdular, sizə məsələn, soruşa bilər ki, dünya görüşə toxunaq burada. Məsələn, hansı klasikləri oxumusunuz?
Təbii ki, oxuduğunuzların adını çəkirsiniz. Mən inanmıram ki, siz hər hansı bir klassik oxumayasınız. Amma əzbərliyib hər hansı bir klassikin adını çəkməyin. Ola bilər ki, həmin adından bir sitat istəsinlər sizdən. Ola bilər onun əsərləri haqqında bir sual versinlər. Ən çox sevdiyiniz bir klassiki beyninizdə saxlayın. Klassik olmaya da bilər. Müasir yazıçılardan da ola bilər. Kimsə müasir yazarlarımızdan hər hansısa bir üslubunuz, bəyəndiyiniz bir yazarı beyninizdə saxlaya bilərsiniz. Bəli, bu mütləqdir. Müəllim, mən elə gəlir ki, nəinki müəllim, hər kəs qiraət etməlidir. Bu bizim, sizi nə motiv edir sualımız? Növbəti sualımız, evdənizin şagirdlərinin zeyni inkişafın hansı mərhələsində olur? Ümumiyyətlə, inkişaf mərhələləri Piaget'in nəzəriyyəsindədir. Bəqtay sinif uşaqları ilkin əməli 2-7 yaş aralığını əhatə edir, düzdür mü? Siz bu sualın qısa konkret, məsələn, deyə bilərsiniz ki, Piaget'in nəzəriyyəsinə görə inkişaf mərhələləri haqqında bir qısa məlumat verə bilərsiniz və ibtidai sinif şagirdləri 2-7 yaş aralığı əhatə edildiyinə görə ilkin əməli mərhələyə aid olunur. Ümumiyyətlə, pedagoji nəzəriyyələrdən hər hansı bir sual verəndə, məsələn, bu pedagoji nəzəriyyəyə aid sualdır, düzdür mü? Sizə nəzəriyyələrdən hər hansı bir sual verəndə, siz çalışın ki, o nəzəriyyədə bir qısa xülasə keçin. Mən hər dəfə, hər video dərs çəkəndə özümə söz verirəm ki, video dərs biraz qısa olacaq. Ona görə çox geniş izahatlara qaçmamağa çalışıram. Çünki sizi yormaq istəmirəm. Ona görə də mən o bütün nəzəriyyələri açıb tökmək istəmirəm. Siz zaten bunların hamısını oxumusunuz və birinci mərhələni keçmişsiniz. Bəzi suallar var ki, onlara məsəl üçün tutaq ki, 20 dəqiqə müddətiniz var da, 20 dəqiqə müddətində siz elə cavablandırmalısınız ki, nə bu tez qurtarmalı deyil, nə çox uzanıb yarımçıq qalmalı deyil. Məsələn, qısa xülasə məlumat vermək sizi heç nə itirməyəcəksiniz. Yəni, düşünməyin ki, mən tutaq ki, buna qısa məlumat verdim, çox danışdım. Yox, qısa bir epizodik məlumat verə bilərsiniz ki, məsələn, mən bunları bilirəm, bunu SMS-i göndərə bilərsiniz ona. Və sizdə məsəl üçün, ola bilər ki, mən bayaq vurguladım da, bir-birindən yaranan, bir-birindən əmələ gələn sualları sizə ünvanlaya bilərlər. Məsələn, ilkin əməli mərhələdə müəllim necə davranmalıdır? İlkin əməli mərhələ 2-7 yaşındadır. 2-7 yaş üçün əsas fəaliyyət nədir? Oyun. Deməli, müəllim bu mərhələdə, məsəl üçün, biz təlim fəaliyyətində ibtidai siniflərdə rollu oyunlar görürük, simulyasiyalar görürük. Daha sonra, məsələn, görürük ki, müəllimlər nə edirlər? Şagirdləri, məsəl üçün, müxtəlif oyunlara cəlb eləyərək onlara öyrənmə fəaliyyətini həyata keçirdirlər. Məsələn, bu mərhələdə müəllim nəzərə almalıdır ki, şagirdin hafizəsi daha yüksək olur, yəni əzbərləmə qabiliyyəti yüksək olur. Həqiqətən də gözümüzün qabağına gətirək özümüzü. Məsələn, biz bu yaş dövrəmində nəyəsə bir şey əzbərləyə bilmirik, nəyəsə bir şey məntiqlə yadımıza saxlayırıq. Amma ibtidai sinifdə necə idi? Bir şeiri bir gecə əzbərləyə gedirdik. İndi amma əzbərləyə bilərikmi? Yox, elə əzbərləyə bilmirik. Necə yadımıza saxlayırıq? Məntiq və qafiyyələrlə. Düzdür mü? Deməli, ibtidai sinif şagirdinin müəllim əzbərçilik qabiliyyətinin yüksək olduğunu bilməlidir. Və müəllim bilməlidir ki, bu dövrdə hafizə yaxşı inkişaf edirsə, deməli, mən şagirdin məntiqin təkana gətirəcək tapşırıqlar etməliyəm. Məntiq üstündə daha çox işləyib onu hafizə ilə bağlı həyata keçirməliyəm. Ümumiyyətlə, ibtidai sinif uşaqları haqqında konkret bir təməl nəticəyə gəlmək olmur. Çünki uşaq inkişaf prosesi elə gedir ki, məsələn, ola bilər ki, məsələn, uşaq bir şey əzbər yadında saxlasa ibtidai sinifdə, böyüdücə, məsələn, uşaq zəifləsin. Çünki məntiqi təfəkkür inkişafa meyillənməsin. Amma bu da hər şey müəllimin əlindədir. Yəni, düzdür, hər şey də müəllimin əlində deyil, amma çox qisim müəllimin əlindədir. Və böyük qisim müəllimin əlində olduğuna görə müəllim tapşırıqları doğru və düzgün seçməlidir. Biz, məsəl üçün, ilkin əməli mərhələ haqqında bir qısa məlumat veririk və yaxud deyirik ki, məsələn, ilkin əməli mərhələ haqqında biz məlumatı Piaget'in nəzəriyyəsindən bilirik. Bilirik ki, məsəl üçün, inkişafın hansı mərhələləri var, hər mərhələnin xüsusiyyəti nədir? Qısa, çox qısa və ilkin əməli mərhələdə də 1-2 uşaqlar 2-7 yaş əhatə edirik və bu ifadələri işlədərkən, məsələn, biz bilirik ki, nəzəriyyə yönəlmiş suallarda bilirik ki ifadəsini işlətmək o deməkdir ki, yəni, münsiflər, siz bilirsiniz bunu, mənim oturub xırdalamağım gərəkmir, amma mən də bilirəm, bildiyimi sizə çatdırmaq istəyirəm. Növbəti sualımız nədir? Növbəti sualımız imitasiya etmək nə deməkdir? Bəli, sizə bir dənə sual düşə bilər ki, bir terminlə bağlı olsun. Məsələn, bu bullying nədir sualı ola bilər, imitasiya nədir, empatiya nədir, bu suallar ola bilər. İndi, məsələn, mütləq deyil ki, bütün, baxın, müsahibələr bir insanın, hər insanın barmaq izi fərqlidir. Hər insanın yanaşması fərqlidir. Və müsahibələr də hamısı eyni olmur.
müsahibdən və müsahibə götürülən müəllimdən asılı olaraq müsahibələr fərqli suallar, sual yarada bilər və yaxud ola bilər ki, bəli, sizə standart sual ünvanlanmış olsun. Elə müəllim ola bilər ki, məsəl üçün, müsahibə çox müsbət aurada keçsin və sualdan sual yaransın və çalışın ki, yəni özünüzün o necə deyim, şəxsi keyfiyyətlərinizi, müsbət emosiyanızı, müsbət auranızı, müəyyən dərəcə sakitliyinizi, səbrinizi qarşınızdakına çatdırın. İmitasiya nə deməkdir? İmitasiya biz imitasiya sözünü harda rastlaşmışıq birinci növbədə bunu fikirləşək. İmitasiya bir şey təqlid eləmək deməkdir. Yəni, mən bu şeyi yamsılayıram, bunu həyata keçirəm. Öyrənmənin 90%-ini imitasiya prosesində biz əldə edirik və siz bu haqda qısa bir məlumatı verə bilərsiniz, deyil nəzəriyyənin tam formada deməsəz də olar, amma qısa bir məsələ deyə bilərsiniz ki, məsələn, imitasiya təqlid eləmək deməkdir, uşaqlar öyrənmənin əksər hissəsini imitasiya prosesində əldə edə bilirlər, 90% imitasiyanın üzərinə düşür ki, biz bir məlumatı öyrənək, yəni bir şeyi icra ediriksə, onu təqlid ediriksə, onu həyata keçiriksə, bu öyrənməyə müsbət təsir göstərir. Məsələn, empatiya. Burada məsələn empatiya yox, empatiya ola bilər sual versin. Empatiya nə deməkdir? Empatiya məsələn özünü başqa bir insanın yerinə qoyub hadisələrə baxmaq deməkdir. Özünü başqasının yerinə qoyub onun yerində hadisələri görmək deməkdir. Bax bu kimi yanaşmalarda ortaya qoya bilərsiniz. Yəni məsəl üçün bir nümunə də göstərə bilərsiniz hətta. Məsələn deyə bilərsiniz ki, tutaq ki İbtidai sinifdə hər hansısa bir əsər uşaqlara öyrətməkdən ötürü biz uşaqlara rollu oyun qoya bilərik, simulyasiya daha doğrusu eləyə bilərik. Bu prosesdə məsəl üçün uşaqlar imitasiya eləyəcəklər və obrazın sözləri daha yaxşı yadlarında qalacaq, fikirlər daha yaxşı yadlarında qalacaq. Bəs məsələn, empatiyada məsələn, necə? Empatiya necə nümunə gətirə bilərsiniz ki, məsələn, mən empatiyada belə eləyə bilərəm ki, şagirdlərə hər hansı bir rollu oyun, simulyasiya təşkil eləyə bilərəm, uşaqlar özlərini başqasının yerinə qoyaraq o hadisəyə baxış açısı, hisslərimi, emosiyalarımı, istərsəməz insan bir rola girirsə, onu təqlid edirsə, özü həmin adamın yerində olur deyə, məcbur olur ki, onun hisslərini dərk eləsin, hiss eləsin, yəni mümkün deyək ki, biz onu hiss eləməyək. Növbəti sualımız nədir? Hansı nöqsallarınızı görürsünüz? Nöqsallarınızı necə müəyyən edirsiniz? Bu, həm psixologun, həm metodistin sizi ünvanlaya biləcəyi sualdır. Ümumiyyətlə, nöqsallarınız haqqında, məsələn, bəzən müsahibələrdə nöqsallar haqqında suallar verilir və bu bir psixoloji taktı. Məsələn, deyə bilərsiniz ki, mən təlim prosesində, məsələn, tam səmimi şəkildə çılpaqlığı ilə bütün nöqsallarınızı açıb tökməyiniz, məsəl üçün, sizin üçün biraz, necə deyim, fikir doğru tərəf qarşıdan doğru fikir formalaşdırmaya bilərsiniz. Bəzən ola bilər ki, doğru demək istədiyiniz sözü negativ formada, çox ağır formada deyirsiniz. Deyirlər ki, oyda bu müəllim bunu bacarmır, məsələn. Deyə bilərsiniz ki, məsələn, mən nöqsanlarımı müəyyənləşdirmədən başlaya bilərsiniz. Və yaxud nöqsan haqqında sual deyirəm, siz deyə bilərsiniz ki, mən hər dərsin sonunda dərsin keyfiyyəti haqqında bir təhlil aparıram beynimdə və orada etdiyim nöqsanlarımı görə bilirəm. Məsələn, belə deyəsə, məsələn, mən dərsin keyfiyyətini təhlil edirəm, uşaqların nəticəsinə baxıram və orada özümün buraxdığım səhvlərimi görə bilirəm. Və yaxud da, məsəl üçün, mən uşaqların məsəl üçün dərsə cəlb olunmağında bir problem görəndə artıq özümün nöqsanım kimi bunu görürəm və bunu aradan qaldırmaq istəyirəm. Məsələn, ola deyə bilərsiniz ki, məsələn, hər dərsə cəlb olunma prosesi dərslər müxtəlif olduğuna, mövzular fərqli olduğuna görə fərqli həyata keçirilir və bəzən olur ki, məsələn, görürəm ki, dərs prosesində məsələn, bir uşağın diqqəti məndə deyil və artıq bilirəm ki, aha, nöqsanım var, aradan qaldırmalıyam, tez onun fikrini cəlbləşdirəcək, tez onun diqqətini cəlb eləyəcək, yeni bir texnika seçirəm və yaxud ola bilər ki, məsəl üçün, qiymətləndirmə prosesində şagirdlərin nəticəsinə baxıram və görürəm ki, ümumən sinifdə hansı hissə, mövzun hansı hissə zəif müəllim sənilir. Deməli, mənim nöqsanım orada olub, bunu müəyyənləşdirirəm. Daha sonra, deməli, nöqsanımı necə müəyyənləşdirdik? Birinci təlim prosesində şagirdlərin qiymətləndirməsi ilə görə bilərik biz bunu, uşaqlar hansı, məsələn, eyni suala bütün uşaqlar səhv cavab verirsə, deməli, müəllim orada nəyəsə yaxşı başa salmayıb. Cəlb olunmada görə bilərik, məsələn, tutaq ki, bir mövzu tutaq ki, cəlb etmədə necə görə bilərik bunu. Bütün uşaqlar eyni anda diqqəti müəllimdə deyilsə, müəllim bunun fərqindədirsə və bilirsə ki, məsələn, bir uşaq tutaq ki, belə deyək,
Müəllim daha çox nümunə kimi hansı naturalistik qabiliyyəti olan uşağı nəzərə almayıb və daha çox musiqi, riyazi qabiliyyətlərə aid bir şey verib. Naturalistik qabiliyyətli uşaq kənarda qaldı. Müəllimin nöqsanı burada öz-özünü görür və onu da cəlb etməkdən ötürü bir texnika seçir. Nöqsanları danmayın. Məsələn, deməyin. Bəzən olur ki, mən bəzi müsahibə məsəl üçün proseslərində görürəm ki, elə şəxs olur ki, məsələn deyir ki, mən iş görürəmsə orada heç bir nöqs olmalı deyil. Nöqsansız, nöqsan inkişaf deməkdir. Amma nöqsanı görmək inkişaf deməkdir. Birinci növbədə bunu deyə bilərsiniz. Məsələn, biraz kreativ deyilmiş ola bilərsiniz. Məsələn, mən nöqsanı görmək inkişaf deməkdir. Fikrinə bir fikir ala bilərsiniz. Deyə bilərsiniz ki, mən düşünürəm ki, insanın nöqsanını görməyi onun inkişafına təkan verir. Və mən həmişə çalışıram ki, hər bir prosesdə əksiklikləri diqqətində saxlayım və onları aradan qaldırım. Mən qapalı düşüncədən çox açıq düşüncəni seçirəm ki, görürsünüz, burada bir dənə də nəzəriyyəyə getdiniz, bir dənə də Dweck-in nəzəriyyəsinə başvurdunuz ki, mən qapalı açıq düşüncə bilirəm nədir, fərqindəyəm, fərqindəliyi göstərdiniz. Mən çalışıram ki, məsələn, nöqsan təlim prosesində hər hansısa bir negativ hal varsa, orada öz səhvimi görüm ki, mən onu aradan qaldıra bilim. Qiymətləndirmədə bunu görə bilərəm, dərs keçən zaman şagirdlərin münasibətində görə bilərəm, dərsə cəlb olunmada görə bilərəm, dərsin bütün mərhələlərində olan əksiklikləri özümün orada atdığım yanlışım kimi görüb onu dəyişməyə, düzəltməyə çalışıram. Yəni, və çalışıram ki, məsələn, bunu da vurgulayarsınız, maksimum dərəcədə bütün pedagoji prinsiplərə əməl edeyim, bütün şərtləri nəzərə alım, təlim strategiyalarını doğru həyata keçirdim və bu zaman nöqsansızlığa doğru getməyə çalışıram. Və gülümsəyərək bilirim ki, təbii ki, nöqsansızlıq tam şəkildə mümkün olmur, xırda dolmuş olsa həmin nöqsanı anında düzəltməyə cəhd edirəm. Bu qədər. Yəni, nöqsandan qaçmayın. Nöqsanım yoxdur, mən idealam. Çünki bu sünnilik görsünür. Yəni, necə mümkün deyil. Məsələn, belə deyək də, illərin pedagojika nəzəriyyəsinin içində olan bir insanam. Yəni, bu nəzəriyyə ilə mən nəfəs alıram. 2 il magistr təhsili, mən, məsəl üçün, proqram hazırlamışam, proqrama uyğun vəsait hazırlamışam, pedagojikanın nəzəriyyəsi. İndi siz yüngül metodikanı, pedagojikanın bir bölməsindən siz imtihan verirsiniz. Pedagojika bir bölmə deyil, axı bunun tarixi var, nəzəriyyəsi var, tərbiyəşünaslığı var, təhsil nəzəriyyəsi var, yəni didaktikası var. Bu bir şöbə deyil və 4 ağır böyük şöbəsi var və tarix də özü bölünür, dünya tarixi var. Bunların hamısının içində ola, məsələn, hər hansısa bir nəzəriyyənin metodikada sizə çox az bir nəzəriyyə düşür də, böyük təbii ki, düşməli deyil, sizə zəruri olan istifadə etdiyiniz nəzəriyyə düşməlidir. Mən, məsələn, hər hansısa bir nəzəriyyədə olur ki, bəzən hər hansısa bir pedagogun adı dilim topu vurur və yaxud olur ki, hər hansısa bir anidən bir şey umuluram və həmin vaxt o mənim nöqsanımdır, düzdürmü? Amma bunu təlafi etmək, düzəltmək lazımdır. Nöqsansız insan yoxdur. Hətta siz illərin nəzəriyyətçisi, illərin metodisti olsanız belə, haradasa yaşlı müəllimlər özləri də, bilirsiniz niyə? Uşaqlar fərqlidir. Və hər fərqli uşaqla yanaşmada, məsəl üçün, bir nöqsan eləməyimiz mümkündür. Çünki uşaqda hərəsində bir psixologiyası var. Doğru yolu təbii seçməyə bilərik. Belə, bugünlük bu qədər. Daha fərqli, daha nümunə ola biləcək suallarınız varsa ünvanlayın. Mən onları cavablandıraram. Hətta bunu çox xüsusi ayrı dərsdə çəkə bilərəm sizin üçün. Və tənqidləriniz, fikirləriniz, xüsusən tənqidləriniz nəyə görə? Çünki tənqiddə insan nöqsanı aydın şəkildə görə bilir. Varsa, ürək səmimiyyətlə deyirəm, rahat şəkildə rəy bölümündə yaza bilərsiniz. Fikirləriniz üçün təşəkkür edirəm hər birinizə, bunun hansı ağırlıqda olmağından asılı olmayaraq və bundan əvvəlki dərslərə baxmanızı tövsiyə edirəm. Çünki buradakı 5 sual sadəcə müsahibədə sizə verilə bilənlərdir. Məsələn, daha əvvəlki suallar var. Təxminən, bilmiyorum nə qədər video çəkmişik, amma çoxlu bir videomuz olmalıdır və hər dəfə 5 sualı incəliklə seçmişik. Xüsusilə diqqət etmişəm ki, orada hər bir şeydən olsun. Dünya görüşlə bağlı suallarınız varsa nələr düşə bilər, bu haqda da video dərsimiz olacaq. Əgər mənim şəxsimə və yaxud tədris mərkəzində müraciət etmək istəsəniz, əlaqə nömrələrinizi də sizin üçün buraxırıq və istəyirsinizsə ki, mən sizdən canlı müsahibə aparım, o zaman bu nömrələrlə əlaqə saxlayıb dərslərinizə də qoşula bilərsiniz. Ümumiyyətlə, müsahibə prosesinə hazırlaşmada birinci növbədə sizə tövsiyə edərdim ki, güzgü qarşısında dayanıb, sən bunu bacararsanı öz gözünüzlə özünüzə deyin və həqiqətən də bacaracaqsınız.
Çünkü test mərhələsini bacarmışsınızsa, bu mərhələ sizin üçün asan və rahat olacaq. Maksimum pozitivə köklənin, hər şey yaxşı olacaq. Mən inanıram ki, siz testi uğurla başa vurmuşsunuzsa, müsahibəni də uğurla başa vuracaqsınız. Hər birinizdə böyük müvəffəqiyyətlər arzu edirəm. Vətənimizə, elimizə, xalqımıza xeyirli müəllimlər olmağınızı diləyirəm. Sağ olun, sağlıqla qalın.